Para bastıdan bas. Para bastıdan bas. Neyin yiyeceksin? Sevim Bey, geçen de bu problem yaşamıştı bu yılda. Bu ne dar? Siz asıl. Geç tarafa. Gel dayan. Sağ olsun. Benim buram. Tofik Bey, Tofik Bey. Bu kimindi? Benimdi. Geçin. Hal-hazırda Seymur Əziz saxlanıldı. Nə olsun? Jurnalistəm. Jurnalistəm, jurnalistəyə dəyməyin. Zəhmət olmasa çəkin arxadan. Jurnalistəm. Seymur bəy hara aparırlar sizi? Aparsın abi. Hara aparırlar sizi? Abi aparsınlar uzaq. Hara rahat ol böyle. Neçənci polis bölməsinə aparırsınız? Aha, işlər aparırsınlar. Hətay rayon arasındayız. Siz niyə Ata Abdullayevi tutu aparmışsınız? Səhərin Ata Abdullayevi ağzına gələndə alır. Baya, işlərə işləyirlər, dəyəm, rahat olmayın. Baxa, seyri həzini halalıdır. Aparırlar. Polis. Həzi göstərmə.